Salam əziz kanal izleyiciləri. Bugün sizi Masazırda Əliağa Vahid küçəsi 295 ünvanında 10 mərtəbəli çox mənzilli yeni yaşayış binasının 1-ci və 2-ci mərtəbəsində yerləşən obyektlərlə tanış etmək istəyirəm. Bütün növ fəaliyyət üçün, xüsusən gözəllik salonu, klinika, market, ofis, şəbəkə coffee house-lar, kulinariya şirniyyat və müxtəlif malların satışı üçün dükkanlara yararlıdır. Əziz kanal izleyiciləri, obyektlər həm satılır, həm də icarəyə verilir. 1 kvadrat metrin nəqd satışı 2200 manat, kreditlə 2500 manatdır. İcarə qiyməti 1 kvadrat metri 15 manat təşkil edir. Kimə maraqlıdır, buyursun bizimlə əlaqə saxlasın.